Esselamu aleyküm ve rahmetullah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasim el Mustafa Muhammed. Allahümme salli ala Muhammed Ali Muhammed ve ala ehli beytihi tayyibin tahirin el masumin el mukerremin. Usikum ve nefsi bit tekvallah. Size ve özüme ilahi tekvaya riayet elemeyi tövsiyelirem. Hayat terzi hakkında söhbetlerimizi devam ettiririk. Hayat tərzi insanın davranışlarının toplusudur. İnsanın rəftar ve davranışının toplusunu hayat tərzi olarak ümumiləşdiririk. Her bir xalqın, her bir milletin hayat tərzi onun mədəniyyətinin göstəricisidir. Xalqın mədəni inkişafının səviyyəsini bilmək üçün insanların hayat tərzinə fikir verməyimiz, təhlil etməyimiz lazım olur. Xalqın həyat tərzi onun dünya görüşünün dini və milli kimliyinin göstəricisidir. Dinimiz bizim həyat tərzimiz üçün müxtəlif tövsiyələr və əmrlər, göstərişlər verir. Və bu əmrlərdən biri də bundan ibarətdir ki, hər bir müsəlman xalq öz milli adət-ənənələrini qorumalıdır. O adət-ənənələrə uyğun davranmalıdır. Əlbəttə, xalqın inkişafına mane olan adət-ənənələr də olur. Xalq onlardan imtina etməyi də bacarmalıdır. Amma ümumilikdə götürəndə hər hansı bir xalqın milli adətləri zamanın sınağından çıxıb və milli adətlərə bağlılıq özü də dinin göstərişlərindən biridir. Bizim dinimizin gözəlliyi mədəni müxtəlifliyi təsdiq eləməsindədir. Bizim dinimiz insanları yersiz yerə eyniləşdirməyin tərəfdarı deyil. Hər bir xalqın öz milli özəlliyi ilə, milli özünə məxsusluğu ilə bu ümmətin tərkib hissəsi olması dinin bəyəndiyi, təsdiq etdiyi məsələlərdən biridir. Və İslam tarixini mütaliə etsəz, görərsiniz ki, İslam mədəni baxımdan xalqları assimilasiyaya uğratmayıb, onların mədəni kimliyini, milli kimliyini tanıyıb və təsdiq edib. Həyat tərzi, rəftar və davranış haqqında danışarkən bu məsələlərə də İşarə eləmək istəyirəm. Ən ibtidai göstərişlərinə baxırıq dinimizin. Deyir ki, xalqın kütlənin içində elə gəz, elə rəftar elə ki, onlara yad olmayasan. Onların başa düşdüyü tərzdə onlarla davran. Yəni, dindar olmağın mənası bu deyil ki, yaddaşasan millətlə, fərqli şəkildə davranasan, danışasan, ləhcəyi dəyişəsən. Gəlib soruşurdular imamlardan ki, necə giyinək, paltar giyinməyin qayda qanunu nədir? İmamlar sadə cavab verirdi, bax gör, cəmaat necə giyinir, cəmaat əksəriyyət necə giyinir, əxlaq çərçivələrinə riayət eləməklə ümum cəmaat kimi giyin. Cəmaatdan çox da fərqlənmə, nə müsbət mənada çox fərqlənmə, nə mənfi mənada çox fərqlənmə. Elə bir tərzdə geyinmə ki, barmaqla səni göstərsinlər. İstər o qədər bahalı geyinəsən ki, barmaqla göstərsinlər, istər o qədər kasıb və fəqir geyinəsən ki, cəmaatdan fərqlənəsən. Əş-şöhrətü xeyruha və şərruha finnar, qəribə hədisdir bu. Buyurur, şöhrət libasının yaxşısı da, pisi də insanın cəhənnəmə getməsinə səbəb olur. Şöhrət libası nədir? Yəni, elə bir paltar geyinirsən ki, hamının diqqəti səndə olur. Bu təkcə müsbət anlamda deyil. Həm də mənfi mənada ola bilər. İnsan o qədər yoxsul vəziyyətdə geyinə bilər imkanı olduğu halda ki, cəmaat barmaqla göstərər, məsxərə obyektində çevirirlər. O da məqbul deyil. Həddindən artıq bahalı paltarlar geyinmək də
məqbul deyil. Xeyruha və şərruha finnar. Həm yaxşı geyimin ifratı, həm pis geyimin ifratı insanın cəhənnəmə getməsinə hətta bu hədisə baxsaq səbəb olur. İnsan öz zəmanəsinin adi paltarını geyinməlidir. Libasın, geyimin ədəbi bundan ibarətdir. İmam Baqir əleyhissalama gəlirdilər, İmam Cəfər Sadıq əleyhissalama da bu sualları verdilər ki, sizin geyiminiz Həzrət Əlinin geyimindən fərqlidir məsələn. Sadə cavab verirdi, çünki zaman dəyişib. Vəssalam. Zaman dəyişib, bu zamanın geyimi budur, o zamanın geyimi odur. Formanı qoruyub saxlamaq məqsəd deyil, mahiyyət gərək qorunsun. Forma dəyişməlidir. Dəyişməsi mahiyyətin qorunmasına xidmət göstərir bəzən. Mən bunu keçmişdə də çox demişəm. Məsələn, bəziləri var ki, şalvarların balağını qatdalayırlar ki, hədis var bu barədə ki, Peyğəmbər buyurub, uzun paltar geyinməyin. Həqiqətən də mənbələrimizə baxırıq, görürük, belə hədis var Peyğəmbərdən ki, uzun paltar geyinməyin, təvazökarlıq əlaməti olaraq paltarlarınızı qısaldın. Amma bunu gərək araşdıraq, bu nə deməkdir? Araşdırırsan, görürsən, o tarixi şəraitdə, həmin yerdə insanlar, təkəbbürlü adamlar uzun əba geyinərmiş, əbaları yerindən sürünərmiş, bu təkəbbür əlamətiymiş. Peyğəmbər də buyurur ki, o təkəbbürlərə oxşamayın, paltarınızı qısaldın. Bu, onu tədbiq eləyə bilmir bu zamanəyə. Bugün şalvar ayaqqabının üstünə düşürsə, mənası bu deyil adam təkəbbürlüdür. Şalvarı qısaldın, məsələn, dizə qədər qaltırmağın mənası yoxdur ki, bunu bir təvazu əlaməti kimi dəyərləndirəsən. Hədisin mətnini oxuyur, təhlil eləmədən, zamana uyğunlaşdırmadan ona əməl edir. Sözlə deyəndə deyir, hədis var Peyğəmbərdən. Hədisin mahiyyəti nədir, nədən ibarətdir, niyə bunu buyurub? O zamanın şöhrət libası idi, təkəbbür libası idi. Ondan azad olmaq üçün bunu buyurub. Cəmaatın ümumi geyim tərzi nədir? Ona uyğunlar. Elə geyinmə ki, cəmaat sənə gülsün və elə geyinmə ki, cəmaat hamısı desin ki, barmaqla göstərsin ki, bunun paltarı həddindən artıq bahalıdır, şöhrət baxımından. Bu orta həddi riayət elə. Gəldilər İmam Baqir əleyhissalamın yanına, gördülər bir qədər rəngli paltar geyinib. Adətən imamlar ağ geyinərdi. Ağ geyinərdi. Və dinimizdə də var müstəhəbdə ağ geyinmək. Soruşdular, nəcəb siz belə rəngli paltardasınız? Buyurdu ki, həyat yoldaşım bu paltarı bəyənir. Yəni, geyinən zaman ətrafdakılara da diqqət eləmək, onların fikirlərinə də bir həddə qədər riayət eləmək. O həddə qədər yox ki, ətrafın fikri ilə dindən çıxasan. O həddə yox. Amma dinin məqbul bildiyi, elə yapşaq ki, yox, ağ paltardan başqa yox. Görürsən ki, imam özü də bu qaydanı dəyişdirir. Qaydanı dəyişdirir ki, ağ libas müstəhəbdir, amma bəzi xalqların içində filan rəngdə paltar geyinilirsə, onu da geyinmək qəbahət deyil heç. İmam eləyirsə, deməli, bunu biz də edə bilərik və etməyimiz daha yaxşıdır. Biz ki, deyirik, dini həyat tərzi, İslami həyat tərzi, bu cümələrdə bundan danışırıq. Həmin din deyir ki, milli adətlərə də hörmətdən yanaş və onlara riayət elə. Yəni, milli adətlər, mən həmişə bunu demişəm ümumiyyətlə, bu ciddi, məncə böyük bir mövzudur. Bizim bəzi cərəyanlar var ki, bizim milli kimliyimizlə, dini kimliyimizi toqquşdurmaq istəyir, qarşı-qarşıya qoymaq istəyir, ziddiyyət yaratmaq istəyir bunların arasında. Amma zaman olar, vaxt olarsa biz lap əsaslı şəkildə bunu təqdim edə bilərik, çatdıra bilərik ki, bizim dinimiz hər bir xalqın milli adət ənənəsinə, əməl eləməsinə tövsiyə eləyir. Bu barədə mənbələrimizdə çox hədislər tapa bilərsiniz. Bu elə İslamın dinin göstərişidir. Üzr istəyirəm, dinin məqsədi bu deyil ki, üzr istəyirəm, sən inkubatordan çıxan kimi insanlar hamısı zahirən bir-birinə oxşasın. Məqsəd bu deyil. O mədəni müxtəlifliyi dinin gözəlliyidir. Həc ziyarətində, məsələn, gözəl şəkildə, qavarıq şəkildə görünür. Hər bir xalq görürsən, öz milli geyimindədir, özünə məxsus tərzdədir və vahid bir ümmətdir, gözəl bir mənzərə yaranır. Müxtəlifliyin içində vəhdət, müxtəlifliyin içində vəhdət, mədəni fərqlər nəzərə alınmaqla ortaq dəyər ətrafında birləşmək. Çox maraqlı bir məsələdir, mühüm bir mövzudur. İslam cəmiyyəti xalqı nəzərə aldıyır.
Mesela yemek hakkında İslam ümumi gösterişler verir. Mesela İmam Sadık Aleyhisselam'dan buyurur ki, göğerti olmayan süfrede ben oturmuram. Bunu ümumi gösteriş hesap etmek olar. Hamı buna əməl eləyə bilər. Ama bazı iqlimdən asılı olan, hava şəraitindən asılı olan yeməklər var ki, bunlar fərqlənməlidir. Məsələn, rütubət çox olan yerdə düyü çox yiyirlər, məsələn, bədənin rütubətini götürmək üçün. Onu İslam yeməyi kimi, məsələn, qəbul elə ki, məsələn, deyirəm, filan yerdə bundan çox yiyiblər, biz də onu yiyək. Yeməyin, geyimin tərzində yerli şərait nəzərə alınmalıdır. Soyuq yerlərdə bir qədər fərqli yerlər, isti yerlərdə fərqli yemək yiyirlər, rütubətli yerdə, quru havada fərqli yemək yiyərlər, geyim geyinərlər. İslam hökmlər verir ümumi yeməklə bağlı. Məsələn, bu hökmün heç bir coğrafiyaya aidiyyəti yoxdur. Ac olmamış süfrəyə oturma, doymamış süfrədən çəkil. Bu, ümumi bir qaydadır. Bunu hər zamanda buna əməl eləsək, bunun faydası var. İnsanın cisminə də, ruhuna da faydası var. Bu, ümumi qaydadır. Amma hər xalqın öz milli yeməyi var. Ona vacib deyil din hansısa bir hökm versin ki, bunu ye, bunu yemə. O, artıq tarixi təcrübənin nəticəsində, bir daha deyirəm, müxtəlif təbii amillərin nəticəsində formalaşmış məsələlərdir. Məsələn, bizim məntəqənin cəmatı, bizim bu bölgənin cəmatı qoyun əti çox yiyib. Peyğəmbərin zamanında da belə olub. Peyğəmbər də müsbət bir şey kimi dəyərləndirib bunu ki, qoyun əti yeməkləri insanın yeməsi xasiyyətinin mehribanlaşmasına gətirib çıxarır. Çünki müasir genetikada da var artıq. Məsələn, mən də özüm mütalə eləmişəm, hərçənd mənim sahəm deyil. Yaxşı olar ki, bu yaxınlarda elə təsadüfən bir həkimlə söhbət eləyirdi. O dedi ki, mən sizin söhbətlərinizi dinləyirəm. Çox ümumiyyətlə, xoş oldu məndən onunla həm söhbət olmaq mənə. Dedi ki, mən vaxt olarsa, məsələn, bir gün məsciddə təşkil edə bilərsiniz, mən gəlib yeməyin, qidanın mənəviyyata təsiri, mənəviyyatın sağlamlığa təsiri haqqında danışa bilərəm ki, doğrudan da müasir tibb elmi maraqlı fikirlər deyir bu barədə, maraqlı fikirlər səsləndirir. Yeməklərin, məsələn, bir hədislərdə var ki, donuz əti çox yemək qeyrətin zəifləməsinə səbəb olur. Bunu bir zaman başa düşmürdülərsə, indi artıq başa düşülür ki, yeyilən ətlərin insanın şəxsiyyətinin formalaşmasına, qidanın hətta ruhi, mənəvi məsələlərə təsiri var. Bu artıq danılmaz məsələlərdir, yəni artıq qəbul olunmuş məsələlərdir. Yemək çox mühümdür. Din, yemək, niyə mən yeməkdən bugün danışam? Həyat tərzi geniş anlayışdır. Onun elementlərindən biri də qidadır, geyimdir. Və bəzən biz yeməyimizi düzgün tənzimləyə bilmirik. Məsələn, gəlib soruşur ki, sübh namazına vaxtında oyana bilmirəm. Hökmən mənəvi səbəb axtarmaq lazım deyil. Bəzən bəzi qidalar var ki, yuxunu ağırlaşdırır. O barədə dinin göstərişləri var ki, necə qidalan, hansı şəkildə qidalan ki, səhər gümrah olasan, yuxudan oyananda rahat dura biləsən. Bunların hamısı heç də mənəvi məsələlərlə bağlı, əxlaqi məsələlərlə bağlı olmur. Bəzi hallarda, bir çox hallarda sadə qida məsələsi ilə bağlı olur, adi məsələlərlə bağlı olur ki, insanlar bunun bu məsələləri araşdırmır. Bunlar hamısı həyat tərzinə aid olan məsələlərdir. Ya biri deyir, mən əsəbiyəm, fikrim cəm olmur, hökmən heç də hər şeyi mənəviyyata bağlamaq lazım deyil. Bəzi qidalar var ki, onlardan qidalananda insan həssas olur, əsəbi olur, fikri təmərküzləşmir, fikri cəm olmur bir şeyə. Bunların hamısı haqqında dinimizin göstərişləri var. Hədisdə var ki, bir adam 40 yaşa çatdısa, hansı yeməyin ona xeyirli, hansının ziyanlı olduğunu bilmədisə, onda heç bir xeyir yoxdur o insanda. Yəni, o insan xeyirdən uzaqdır. Adam artıq 40 yaşında bilməlidir ki, nə yiyəndə mən ağırlaşıram, nə yiyəndə, məsələn, hansısa yerim ağrıyır, nə yiyəndə rahat oluram. Bu qədər din həyat tərzi məsələsinə önəmli yanaşır, mühüm baxır. Fəliyənzuril insan ilə təami. Quranda buyurulur ki, insan öz yediyinə fikir versin. O qədər mühüm məsələdir. Nə yiyir, ona fikir versin. Fəliyənzuril insan ilə təami. Yediyinə insan diqqət eləsin. Geyimə, yeməyə fikir verməyi tövsiyə eləyir. Və bu məsələdə də milli xüsusiyyətləri də dinimiz nəzərə alır. Məsələn, ərəb geyimini geyinir bir dəstə adam, elə bilir ki, bu İslam geyimidir məsələn. Ərəbin öz geyimi ola bilər, başqa millətin öz geyimi ola bilər. Din bu məsələlərə önəm verir, çox önəm verir. Müttəqin xütbəsini eşitmişsiniz də, təqvalıların xütbəsidir.
Əleyhissalamın, yəni həmmam xutbəsi adı ilə məşhur olub. Orada təqvalların xüsusiyyətlərini sadalayırsınız. Baxın, görün bu xutbənin əvvəlinə hamısı zahirlə bağlıdır. Təqvalılardan danışanda biz elə bilirik, ancaq danışmalıdır ki, namazı belədir, orucu belədir, ibadəti belədir. Buyurur ki, məntiqumus səvab, danışığı gözəldir, təmizdir, dildən, zahir, nitq, rəftara aid olan məsələdir. Məlbəsuhumul iqtisad, geyim, ikinci xüsusiyyət geyimdir. Geyimdə iqtisad, yəni orta həddə riayət eləyərlər, belə deyək. Orta həddə riayət eləyərlər. Məşyuhumut təvazu, yol gedəndə təvazokarlar kimi yol gedərlər. Görürsünüz, keçən dəfə dedim, biz zahirə fikir vermirik. Təqvalların xütbəsi, təqvalların xüsusiyyətləri başlanır zahirə əlamətlərlə. Danışıq, geyim, yol getmək. Bu, təqvalı insanların birinci xüsusiyyətləridir ki, hədisdə bunlar sadalanır. Din önəm verir zahirə. Və həyat tərzi dedikdə də, həyat tərzinin bir hissəsi bizim yeməyimizə, geyinməyimizə, görüşməyimizə, sağollaşmağımıza aid olur. Məsələn, başqa xalqın salamlaşmaq tərzini qəbul edirik. Vacib deyil ki, məsələn, hansısa başqa bir müsəlman xalqı necə salamlaşır, biz elə bilirik, İslami salamlaşma yolu budur. Xalqın özünün adəti necədir salamlaşmaqda? Biri üç dəfə öpüşür, biz də üç dəfə öpüşmürlər. Kişilər ümumiyyətlə öpüşmürlər tez-tez görüşəndə, əl verib görüşürlər. Bu gedir, məsələn, onu təqlid edir, bunu elə bilir, bu İslam ədəbidir. Bu İslam ədəbi deyil, bu o xalqın adət ənənəsidir. Məsələn, danışıq tərzində vurğulara mən fikir verirəm, məsələn, cahil deyir. Düzdür, cahil ərəb sözüdür və ərəblər cahil deyir. Amma Azərbaycan dilinin qaydalarına uyğunlaşıb, bu söz olub cahil. Alim, cahil, bu, güya ki, məsələn, bu İslami danışıq tərzidir. Din bunun qətiyyətlə əleyhinədir. Öz xalqın doğma dilində, ahəng qayda qanunlarına uyğun şəkildə danışmağı tövsiyə eləyir. Yad dildə yox. Ya məsələn, o kəsi ki, bu, falan, belə cümlə başlayır məsələn. Bu olur məsələn, alim danışığı, dini danışıq tərzi. Bunlar hamısı yanlışdır. Din, həyat tərzi dedikdə milli xüsusiyyətləri, xalqın adət ənənələrini, davranış, etiket qaydalarını nəzərə almaq, onlara riayət eləməyi tövsiyə eləyir. Bu çox vacib mövzulardan biridir. Bəlkə bizim üçün o qədər vacib deyil, məsələn, o dəfə də dedim ki, siz deyə bilərsiniz, dünya dağılır, sən gəlmirsən burada ədəbdən, ərkandan, zahirdən danışırsan, hər şey zahirdən başlanır. Zahir şəxsiyyət vəsiqəsidir. Bir əqidə ilə tanış olmaq üçün ilk görüntüsü nə təəssürat yaradır, bu önəmlidir. Görüntü çox önəmli məsələdir. Görüntü həm daxildən qaynaqlanır, həm də görüntü daxili dəyişə bilir. Zahiri düzəltməyə başlayırsan, daxilə də sirayət eləyir, təsir göstərir. Ədəb, ərkan qaydaları bu şəkildə onlara əməl olunmalıdır ki, insanın dini kamil olsun. Həyat tərzi haqqında danışarkən ədəbin üstündə çox dayandıq. Bu gün də dayanacaq. Çünki İslam həyat tərzində ədəbin yeri çox önəmlidir. Hucurat surəsindən danışdıq. İlk ayələri ədəb surəsi demək olar Hucurat surəsində. Ədəb və əxlaqi göstərişlər bu surədə çoxdur Hucurat surəsində. Hucurat surəsinin ilk ayələri Peyğəmbərə Allaha itayət ədəbindən danışır. Bir sıra ayələrdə isə davranış ədəbindən danışır. Ədəb qaydalarını vurğulayır. Özdə biri var deyə üstündən keçir, bir də var ki, qəribə sözlər işlədir. Deyir ki, Peyğəmbərin müqabilində ədəbsizliyi edənin əməlləri batıl olur. Yəni, bunu hər yerdə demirlər, iki dəqiqədən bir deyərlər ki, əməllərin batıl olur. Ədəb nə qədər mühümdür ki, buyurur ki, yəni, ədəbsizliyin nəticəsi budur ki, əməl sıfıra düşür. Yəni, indiyəcən elədiklərinin hamısı pozulur. Görün, bu nə qədər dinin önəm verdiyi bir məsələdir. Və qeyd elədi ki, hətta kafirlərlə davranışda ədəbə dəvət eləyir. Düşmənlə döyüş meydanında üz-üzə gəlir Həzrət Əli Əmr ibn Əbdəvidlə. Vuruşur, onu qətlə yetirir. Özü də sonra deyir ki, o bizə təcavüz elədi, bizim vəzifəmiz də özümüzü qoruyaq və onunla mübarizə aparaq. Amma zirehi əynindən götürmür. Zireh də müharibə qaydalarına görə döyüş qənimətidir, onu rahat götürə bilərdi. Həzrət Əlidən Peyğəmbər soruşanda ki, Həzrət Rəsulullah soruşanda ki, niyə görə zirehi çıxartmadın, deyir ki, o qövmünün axsaqqalıdır, nüfuzlu adamdır, onu hörmətdən salmaq istəmədim. Döyüş öz yerində, amma o məqamda, həssas məqamda belə ədəb ərkana, müəyyən qayda qanunlara, yazılmamış qaydalara riayət eləyir.
Veyahut da bir Yahudi gelir Peygamberin yanına, Peygamber durur, öz yerinde ona oturdur ve çok ehtiramla danışır. Gedən de o zahirperestler deyir ki, bu Yahudiye niye bu kadar hürmet eledin? Peygamber'e böyle iradlar çok tuturdular. Peygamber burada çok kövmünün aksakalıdır, nüfuzlu bir adamdır. Bugünkü günə de tədbiq eləyəndə, her hansı 5 nəfər, 10 nəfərin içində hörməti olan bir təşkilata rəhbərlik eləyən insanın, insanla davranışın qaydalarında fərq olmalıdır. Bugünün də axsaqqallı bu cür insanlardır. Bəzi insanlar var ki, ümumiyyətlə məqam görəndə qıcıqlanır. Bəzi insanlar var, ümumiyyətlə sərvət görəndə qıcıqlanır. Məqam görən adam, bir var təkəbbür qabağında təkəbbür. Bu İbadət də hədisdə var. Biri səndən təkəbbürlü davrandısa, ondan təkəbbürlü davran ki, hidayət olsun, islah olsun. Amma biri də var, hər hansı bir məqam görəndə qıcıqlanır bəzi insanlar. Bu həsədin nəticəsidir. Bir adam var ki, çox adamlar var belə ki, sərvət görəndə qıcıqlanır. Birini varlı görəndə başlayır qəzəbli baxmağa ona. Axı sərvət, dindimib sərvətin düşməni olun. Bu bolşevik düşüncəsidir bizdə bəzən ki, sərvətə qarşı mənfi mövqedə dayanaq. Din deyib, hamı zəngin olsun, hamı fəqir olsun demeyib. Hamı zəngin olsun və zəngin adam görəndə də deyən maşallah, bərəkallah, nə gözəl maşını var, Allah sağlığına qismət olsun. Bu sözlərdən de anası, atası necə sevinlər, sən deyilə sevin. Yoxsa ki, hər cür məqama, mövqeyə, nüfuza, sərvətə, müxalifdir bu adam özünü dindar hesab eləyir. Bu dindarlığın mənası bu deyil. Dindarlığın mənası bu deyil ki, 5 nəfərin içində məqam sahibi görən adam kimi, görən kimi o saat onu ona qarşı qıcıqla davranaq falan. Məqam sahibi 10-15 adamın, 100 adamın, 1000 adamın içində hörmət sahibi olan adamla davranışın xüsusi qaydaları var ki, dinimiz də bu qaydalara riayət eləməyi tövsiyə edir. Əsirləri gətirmişdilər, döyüşlərin birində mən xatırlamıram. Gəl, oturmuşdular yerdə. Həzrət Əli dedi, bu qadınlar kimdir? Dedilər, bu şahın ailəsi dedi, bunlar yerdə otuzdurmayın. Hazreti Ali özü Ebu Turab idi, torpaq atası dedilər. Yerdə təvazökarcasına otururdu. Amma deyirdi ki, bu qızların, qadınların günahı yoxdur. Bunlar öyrəşiblər, başqa yerlərdə otursunlar. Bunun artıq bu yerin üstündə oturması işgəncədir bunun üçün. Buna özünə uyğun şəkildə davran. Hazreti Ali şahlara yarınmırdı ki, kiminsə qabağında, nəuzubillah, zəlil deyildi ki, bu döyüş vaxtıdır, bu qalibdir ona. Amma deyir yenə də bu qaydalara riayət eləyəyim. Hərəsi ilə davranmağın özünə məxsus qaydası, qanunu var, ədəb ərkanı var. Bəziləri ümumiyyətlə ehtirama müxalifdir. Adam peşmandır, bir-birinə hörmət eləsin, bu özü hörmət eləmir heç, ona da qıcıqlanır, narahat olur. Bu, mən başa düşmürəm bu cür insanları. Bir din alimi məscidə daxil olur, istənilən, o hər kimdir, o hər kimdir. Onun elminə ehtiram əlaməti olaraq, dinimiz deyib ki, alimə hörmət göstər. Məsələn, cəmaat ayağa durur, biri oturub deyib, bu kimdir? Söhbət məndən getmir valla, mən özümü heç bir kateqoriya aid eləmirəm. Ümumi qaydalardan danışıram. Deyib, bu kimdir? Bu şəxsiyyət pərəstliyi filan filan. Bu şeylər gəlir, burada yada düşür. Amma din deyir ki, onun elminə dəyər ver, özü dəyərli olmasa belə. Sən o rütbə var, din xadimi rütbəsi. O xadimi, o rütbənin özünü hörmətdə saxla cəmiyyətin içində. O şəxslər dəyişəcək, bu gələcək, o gedəcək, layiqlisi olacaq, nalayiq olacaq. Mühüm budur ki, din xadimi, elm xadimi rütbəsinin ehtiramı qalsın cəmiyyət içində. Mühüm o rütbənin hörmətli olmasıdır, ehtiramlı olmasıdır. Odur ki, Peyğəmbər vurur, hər kim alimə ehtiram eləsə, mənə ehtiram eləyib. Mənə hörmət eləyən Allaha hörmət eləyib. Bu çox vacib məsələdir. Əlbəttə o alimə də bu yandan tövsiyə eləyir ki, sən də xoşlanma bundan ki, cəmaat sənin ayağına durub. Sən ümumiyyətlə bir arif var idi, əxlaq ustadı idi. Deyir, bəzən görürsən ki, cəmaatla çox təbəssümlə davranmazdı. Təbəssümlə, məsələn, üzünə gülməzdi cəmaatın bəzi hallarda. Buna deyirlər, axı, əxlaqi göstərişlər budur ki, əxlaqi göstərişlərimiz var, dinimizin belə bir göstərişləri var ki, insanlarla gülərüz davranın, təbəssümlə filan, siz də alimsiz, əxlaq ustadısınız, amma belə bəzən qaşqabaqlı danışırsınız. Axı, bu İslam əxlaqına uyğun deyil, deyir, düzdür İslam əxlaqı bunu deyir, amma özümdən arxain deyiləm. Bəlkə başıma adam yığmaq üçün onun bunun üzünə gülərəm, nəfsim mənə alladar. Güləndə də gərək Allah rızası üçün güləsən, gülüm ki, cəmaatın
başıma toplayayım, tərəfdarım çoxalsın. Bu qədər həssas məsələdir. Hörmətdən, ehtiramdan sui-istifadə eləməmək, məst olmamaq, elə hesab eləməmək elə belə də olmalıdır. O alimin vəzifəsidir, amma xalqın da vəzifəsi budur ki, o elmi rütbəyə dəyər versin, ehtiram göstərsin. Bir qrup insanlar var ki, mənim zənnimcə, mən belə başa düşürəm ki, onları məsxərə eləmək olmaz. Ümumiyyətlə, məsxərəni din qəbul eləmir. Düşməni də məsxərə eləmək olmaz. Bunu hamı qulağında gənclərə deyirəm, sırğı eləsin. Bizim dinimizin gözəlliyi budur ki, bizə qarşı istifadə olunan vasitələrdən biz istifadə eləyə bilmərik. Məsxərə mütləq mənada qadağandır. Mütləq. Hər kimə qarşı olursa olsun. Xüsusilə bir dəstə insanlar var cəmiyyət içində ki, onları məsxərə eləmək lap böyük cinayətdir. Onlardan da biri din alimləri və ümumiyyətlə alimlər və ziyalılardır. Alim və ziyalının şəxsiyyəti bu baxımdan toxunulmazdır. Tənqidə açıqdır. Tənqid oluna bilər. Hər bir kəs tənqid oluna bilər və tənqid olunmalıdır. Səhvlərini insanlar təhlil edib deməlidir. Amma ki, təhqir qətiyyən yol verilməzdir. Cəmiyyətin sütunlarıdır bu insanlar. Bir xalqın, məsələn, seydə ehtiramı var, bir xalqın ruhaniyə ehtiramı var, həkimə hörməti var, məsələn, ziyalıya, alimə hörməti var, bu hörməti sındırmaq olmaz. 5 dənə seyid pis əməl eləsin, amma seyidə ehtiramın özü, xalqın kiməsə ehtiram eləməsi özü bir dəyərdir. Onu məsxərə eləmək, ələ salmaq olmaz. İcazə verilmir. Mən çox təəssüf hissi keçirirəm, sosial şəbəkələrə hərdən baxıram, görürəm bir ruhanını qoyub ortaya, bir məddahı qoyub ortaya, məsxərə eləyir, ələ salır, təhqir eləyir. Bu yol verilməz bir şeydir. Onun nə qədər səhvi olursa olsun, xətası olursa olsun, tənqidin var, tənqid deyə bilərsən. Sözünü, fikrini tənqid edə bilərsən, əməlini tənqid edə bilərsən, oxuduğunu tənqid edə bilərsən ki, bu belə ol. Amma məsxərə eləmək və bunu din adı ilə eləmək, min cür ayamalar qoşmaq, min cür adlar, ləqəblər yazmaq bu qətiyyən yol verilməzdir. Olmaz, məsxərə dini baxımdan, dinin ibtidai prinsiplərinə baxsaq, bu kafirlərin üslublarındandır. Quran deyir ki, bütün peyğəmbərlərimizi məsxərə elədilər. Özə ki, bilirsiniz, məsxərə ciddi bir silahdır. Bir adamın ki, hörmətini, ehtiramını, qüdsiyyətini aradan apardın, ələ salmaqla ondan heç nə qalmayacaq. Məsxərə ciddi bir silahıdır düşmənin. Və Quran bunu bəyan edir ki, bütün peyğəmbər, nə ki peyğəmbər göndərdi, hamısının müqabilində məsxərə elədilər, ələ saldılar. Ələ salmaq insanı yol verilməzdir. Xüsusilə cəmiyyətin sütunu olan insanlar var ki, onlarla, onları məsxərə etmək ümumiyyətlə yol verilməzdir. Çünki cəmiyyətdə dəyər qalmaz, əgər hər şey məsxərə olunsa. Məsxərə baxımından hər bir şəxsiyyətin şəxsiyyəti toxunulmazdır. Xüsusilə də bir qrup, bir sıra insanlar var ki, onlar toxunulmazdır. Onlara ümumiyyətlə bunu eləmək yol verilməzdir. Peyğəmbər hamını bağışladı Məkkəni fəth eləyəndən sonra. Əbu Sufyanı bağışladı, Hindi bağışladı, vəhşi Həzrət Həmzənin qatili idi, onu bağışladı. Bütün onunla vuruşan, ona əziyyət verən, onun tərəfdarlarını, yaxınlarını öldürənləri bağışladı. Bir nəfəri dedi, harada görsəz cəzalandırın. O şəxs idi ki, məsxərə məzmunlu şeirlər yazırdı Peyğəmbəri, ələ salıb Kəbənin divarına vururdu. Görün, bu məsələ nə qədər önəmlidir. Ədəbsizliyi bağışlamadı, düşmənçiliyi bağışladı, tərbiyəsizliyi bağışlamadı, ədəbsizliyi bağışlamadı. Çünki olmaz. Bəzi qırmızı xəttlər var ki, cəmiyyətdə ona riayət olunmasa, cəmiyyətin bütün təməl dəyərləri aradan gedir. O ehtiram ki, əsrlərlə formalaşıb onu qorumaq lazımdır. Karikatura məsələn, İstəmirəm o mövzuya qayıdan peyğəmbərlə bağlı bəzi qərb dövlətlərində bu məqsədli şəkildə edilir. Çünki bir şəxsiyyətin əzəməti, qudsiyyəti aradan getdisə, adiləşdisə ona ələ salmaq, məsxərə eləmək. Bütün dəyərlər çökür o məqamda, bütün dəyərlər. Ədəb olduqca mühüm mövzudur. Ədəb çox mühüm məsələdir. Hətta keşişlərin, xristiyan din xadimlərinin, yahudi din xadimlərinin məsxərə olunması yol verilməzdir. Qərbdə bu dəb düşüb, filmlər çəkirlər, nə ki müqəddəsat var, onu qoy ortaya ələ sal. Bu cəmiyyətin, bir daha deyirəm, bunun arxasında siyasi məqsədlər dayanır. Arxasında siyasi, çünki xalq hər şeyini itirir onun müqəddəsatı məsxərə obyektinə çevrilirsə. Bütün dəyərləri aşılır və ona hər cür şəkildə hakim olmaq asanlaşır və müsəlman dövlətlərinə də bu
hakimiyyətlərini diktə eləmək üçün onların müqəddəsatını ələ salır. Ədəb çox mühüm mövzudur və dinimiz də bunu çox ciddi şəkildə bizlərə tövsiyə eləyir. Quranda bir dəfə möminlər haqqında ağılsız söz işlənib. Möminlər haqqında 9 dəfə kafir və müşriklərə deyir ağılsız, lə yəqilun, ağılları yoxdur. 3 dəfə, 2-3 dəfə pis adamlar haqqında danışır, nadan adamlar. Bir dəfə cəmi möminlər haqqında. Düzdə indi özünü mömin sahib ağılsız olan adamlar kifayət qədərdir. Quranın dediyi möminlər, mömin toplumu. Onun içində ağılsız insanlar kimdir? Bir dəfə işlənib, o da həmin Hucurat surəsində olan ayə. İnnəl-ləzina yunadunəkə min vəra'il hucurat, əksəruhum la yaqilun. Səni min vəra'il hucurat, yəni otağın bayır hissəsindən. Məsələn, Peyğəmbər içəridədir, bu içəridə bayırdan deyir, ya Rəsulallah çağırır. Buyurur ki, bu belə eləyənlər, bayırdan səni səsləyənlərin əksəriyyətin ağlı yoxdur. Ağılsız adamlardır. Çünki tərbiyəsiz hərəkət edirlər. Ədəbsiz hərəkət edirlər deyə onların ağlı yoxdur. Və Allah da birinə ağılsız deyirsə, o balaca məsələ deyil. Biz ağılsız sözünü adiləşdirmişik. Birinin ağlı yoxdur, heç nəyi yoxdur. Heç nəyi yoxdur. Nə namazının xeyri var, nə orucunun xeyri var, nə ibadətinin, nə yaxşı işlərinin. Ağılsız adama heç nəyin xeyri yoxdur. Ağılsız adam heç nədən faydalana bilmir. Nə maddi baxımdan faydalana bilir, nə mənəvi baxımdan. Ağıl çox dəyərli bir nemətdir. Hədislərdə var, Allah ağlı yaratdı, dedi, səni sevdiyim bəndələrə verəcəm. Və ondan sonra buyurdu ki, sənin vasitənlə insanlar mənə ibadət eləyəcək. Ağıl vasitəsilə ibadət eləyəcək. Və ağlın da dinlə sıx əlaqəsi var. Birinin ağlı yoxsa onun dini ola bilməz. Zahirən dindar ola bilər, ağılsız adamın dini ola bilməz. Kamil sözün həqiqi mənasında. Ədəbin ağılla əlaqəsi nədir? Bir ayədə dediyim əlaqə, bir də hədislər deyim sizə. Əl-ədəbu surətül-əql, ələl-əsəlam buyurur. Ədəb ağlın surətidir. Surət nədir? Yəni ki, ədəb varsa, bilirsən ki, içində bir ağlı da var başında. Surəti budur. Ədəbdən bilinir adam ağlı deyə yox. Ədəbsiz adamı görən kimdən bunun ağlı yoxdur. Bu bəyan eləyir, bildirir. Əfzəlül-əql, əl-ədəb, başqa hədisdə buyurur. Buyurur ki, ağlın üstünü ədəbdir. Ağlın üstünlüyünün meyarı ədəbdir. Bu hədisə baxın, mən çox vaxt uzalmıram. Kullu şeyin yəhtəcu iləl əql vəl əqlu yəhtəcu iləl ədəb. Buyurur, hər şey ağla möhtacdır, ağıl ədəbə möhtacdır. Ədəb olursa ağıl artır. Ağıl artıb azalır. Ağıl artıb azalır. Məsələn, deyirlər, bir adam bir günah eləyəndə onun ağlından bir hissə onu tərk eləyir, da heç vaxt qayıtmır. Tövbə eləyir, bağışlanır, amma itirdiyi ağıl qayıtmır. Deyir, hər şeyin ağla ehtiyacı varsa, ağlın ədəbə ehtiyacı var. Ədəb ərkanla davran, ağlın artacaq. Onu da dedim, niyə? Niyə artacaq? Çünki ədəb ərkanla davranan adam nəfsinə yox deməlidir. Belə olmaz, öz-özünə olmaz. Olmaz demək də nəfsi cilovlayır. Nəfsi cilovlandıqca da ağla təsir eləmir. Ağıl böyüyür, ağıl artır. Sadə. Ədəb ağlın artmasına səbəb olur. Cəmiyyəti qanundan çox ədəb, ədəb idarə etməlidir. Ədəbin yükü cəmiyyətin idarə olunmasında qanunun yükündən çox olmalıdır. Biz ümumiyyətlə bəşəriyyət deyirəm, biz deyəndə insanlıq qanunu çox yükləmişik. İnsanları idarə eləməkdə qanunun payını çox artırmışıq, qanunun gücü çatmır artıq. Biz çünki hər şeyi qanunun üstünə yükləmişik insanların idarə olunmasında. Hər şeyin istinad nöqtəsi qanun olacaqsa, qanunun bir gün gücü çatmayacaq və yaxud gücü çatsa da başqa yerlərdən fəsadlar çıxacaq ortaya. Mən həmişə qərbi tənqid edəndə qərb dəyərlərinin, qərbdə hakim olan sistemin ən böyük eyiblərindən biri qanunların çoxluğudur. Sırf qanunlar üzərində bütün sistemin qurulmasıdır. Bu onun ən mənfi xüsusiyyətlərindən biridir. Məsələn, idarələrdə kart sistemi var, bu adi bir şeydir, artıq tədbiq olunur çox yerlərdə. Məsələn, vaxta gəlib getmək vaxtı orada qeyd olunur. Məsələn, nə qədərsə gecikirsə maşından tuturlar, onun qorxusundan cəmat işə tez gəlsin. Mən demirəm ki, qanun olmasın, hansı ağılsız adam deyə bilər qanun olmasın. Cəmiyyətdə qanun olmasa xaos olar, yaşamaq mümkün olmaz. Amma qanunun yükü nə qədərdir? Qanunun yükünü zəiflətmək üçün ədəbi daha çox yükləməliyik.
tərəzinin işi gözü kimi götürsək, qanundan çox ədəbə yüklənməlidir. Kaş insanların daxili mədəniyyəti onları vadar edərdi ki, işə vaxtında gəlsinlər. Ədəb ərkan imkan verməsin. Bunun üçün də bir mexanizm lazımdır ki, insanları daxildən tənzimləsin. Bax, bu, bugün bəlkə də dünya üçün ən ana mövzulardan biridir. Kimsə xəbəri varsa dünyada nə baş verir? O mənim sözümü təsdiq eləyə bilər. Bugün dünya üçün ən ana mövzulardan biri mənəviyyatın ya qanunun gücü mövzusudur. Çox vacib məsələlərdən biridir. Və getdikcə də mənim fikrimcə aktuallaşacaq bu məsələ. Getdikcə də aktuallaşacaq. Kaş insanları elə yetişdirmək olardı ki, elə mexanizmlər olardı ki, insanların şəxsiyyəti onların ayağını qırağa atmasına imkan verməsin. Bu qanundan daha effektivdir. Qanunun yanında hökmən bir mexanizm olmalıdır. Mənəviyyatı tənzimləsin. O mexanizm ədəbdən qaynaqlanan mexanizmdir. Ədəb ərkanından qaynaqlanan mexanizmdir. İslam həyat tərzində ədəbin yükü, ədəbin rolu hüququn rolundan artıqdır. Bunu yadda saxlayın. Ədəbin ərkanın rolu, mədəniyyətin rolu hüququn rolundan artıqdır. İslam nöqteyi nəzərindən bizim rəftarımıza hüquqdan daha çox ədəb ərkan nəzarət eləməlidir. Polis qanundan daha çox ədəb ərkan nəzarət eləməlidir. Qanunların bir qismi var insanların işini rahatlaşdırmaq üçündür. Bu aydındır. Qanunların böyük bir qismi var ki, insanların xətasının qarşısını almaq üçündür, cinayətinin qarşısını almaq üçündür. Cinayət məcəlləsi, məsələn, böyük bir hissəsi buna aiddir. Və bir qoşun insan çalışır ki, cəmiyyəti cinayətdən qorusun cəza vasitəsilə. Bir qoşun böyük sayda insan bu işdən məşğul olur. Bu öz yerində, mən demirəm qanun olmasın, amma yükün bir böyük hissəsi ədəb ərkanının üzərinə qoyulsa, iş xeyli asanlaşar, xeyli yüngülləşər. Qanunların bir çoxunun yerini ədəb ərkan tutmalıdır. Niyə görə tutmur? Niyə görə tutmur? Çünki biz uşaqlarımıza düz tərbiyə vermirik uşaqlıqdan. Biz uşağı elə öyrəşdiririk ki, o cəzadan qorxub yaxşı uşaq olsun. Biz o qədər cəzaya, mükafata üstünlük veririk ki, təşviqlə, tənbihlə hərəkət edirik. Bu gözün açıb görür ki, ayağımı qırağa atanda mənim başıma yumruq dəyir, qapaz dəyir, təqqir gəlir. Bu artıq cəza olmasa, cəza görməsə yaxşı adam olmur. Ona görə də hər bir qanuna riayət edən adam nümunəvi insan deyil. Bəlkə cəza qorxusundan bunu eləyir. Bizim zəngin mədəniyyətimiz var, o zəngin mədəniyyəti praktiki hala gətirib çıxarmalıq ki, bugün bizim dərdimizə dərman eləyə bilsin. Sözümün dəlilini istəyirəm, bildirim ki, dedim ki, qanunla ədəbin yükü nə qədərdir, nisbət. Onun üçün hədisi demək istəyirəm, Əl-Əleyhissalamdan buyurur ki, Lə təkunənnə mimmən la yəntəfi'u minəl-izə illə bimə ləzimə. Buyurur ki, o kəslərdən olmayın, o kəslərdən olmayın ki, moizə onlara təsir qoymur. Ancaq məcbur edilirlər nəyisə eləməyə. Söz başa düşmür. Başına gərək nəsə dəysin ki, yaxşı iş görsün, ayağını qırağa atmasın, cızığından çıxmasın. Buyurur, o kəslərdən olmayın. O kəslərdən olmayın. Ancaq pulu kəsilirsə, işə vaxtında gəlir, o kəslərdən olmayın. Vacibdir sizə cəza tədbiq eləsinlər. Adam da işə gecikər. Bu mədəniyyətə sahib ol. İnsan işə gecikməz, adam. Bu mədəniyyətə sahib ol, Əl-Əleyhissalam buyurur. Qeyri instimirəm, indi hər bir dəfə, iki dəfə işə gecikən adam deyil, yox. Yəni, bəzən üzrlü səbəb ola bilər, amma ümumilikdə, yəni bu insani keyfiyyətlərlə bağlı olsun. Elə ayağı, məsələn, 10 dəqiqə gecikdim, maaşın kəs, bu qeyri-insani rəftardır. Mənim zənnimcə qeyri-insani rəftardır. Din belə rəftarın əleyhinədir. Bəs din niyə özü əlac eləmir? İndi oturaq gərək illə danışaq. Deyirsən, din gərək həll eləsin bu məsələni. Mənim etiqadım budur ki, dindən başqa heç nə bunu tənzimləyə bilməz. Heç nə. Bəs dində bacarmır axı. Nə qədər dindarlar görürük ki, heç yerdə işləyə bilmir. Təqvalı adam deyil, maşallah, məsələn, təsbih əlində zikir deyir. İşə gedir, qovurlar oradan. Ora gedir, oradan qovurlar. Bu təqvalı adamdır. Bu, arif adamdır. Arifin Ramazan ayının 30 gününü danışdım. Birinci əlaməti onun
dünya həyatıdır. Dünya həyatında dəqiqdirsə, nizamlıdırsə, bu ilkin əlamət ola bilər ki, bu mömin adamdır. Din, bilirsiniz, niyə əməl əlac eləyə bilmir dərdlərimizə? Din niyə əlac eləyə bilmir? Ona görə ki, biz dini insanın dünyası ilə əlaqəli olmayan, ancaq ahirətə yönəlik ibadətlər toplusundan başqa bir şey bilmirik. Bizim dini haqqında təsəvvürümüz səhvdir axı. Biz elə bilirik ki, dinin bizim dünyamızla işi yoxdur, ancaq bir sıra mücərrəd dəyərlərə dəvət eləyir, o dəyərlərin də praktika həyatımızla heç bir əlaqəsi yoxdur. Mənəvi hansısa bir qəribə dəyərlərdir, mistik, onlara əməl eləyək, amma həyatımız bərbad olsun və biz dindar olaq. Biz belə düşünürük, din bu deyil. Nə vaxta qədər ki, dini gətirib gündəlik həyatımıza tədbiq eləyə bilməsək özümüz, dinin missiyası bundan ibarətdir ki, insanın həyatını tənzimləsin ki, ahirət saadətinə qovuşdursun. Bu missiyanı din icra eləməsə, bu məsələlərin həlli mümkünsüzdür. Hər bir insanın təqvasının birinci əlaməti budur ki, həyatına bax. Mən bunu Ramazan ayında ətrafı danışırım. Bəzi insanlara deyəndə ki, dinin əlaməti dünyadakı uğurlardır, əsəbləşir. Deyir, bu dünyanı təbliğ edir. Bilirsiniz niyə? Çünki öz eyibləri üzə çıxacaq. Öz eyibləri üzə çıxacaq. Baxı, din libasına girib, həyatı bərbat gündədir, cəmaat da allandı, deyir, maşallah, bunu ahirətlə nə verəcəklər? Allah deyir, ahirətlə nə işin? Bax, dünyasına, dünyası onun güzgüsüdür, onun imanının güzgüsüdür, mənəviyyatının güzgüsüdür. Odur ki, belə sözlər danışanda bəzi dırnaq arası dindarların azıqına gəlir ki, dini gətirib dünya pərəstiyə din vasitəsi, dünya pərəstiyə dəvət eləmirik, dünyada nizama, intizama, məsuliyyətə, mədəniyyətə dəvət eləyirik. Hədisin davamını deyim. Sözümü yekunlaşdırıram. Hədisin davamı budur ki, innəl aqil yəntəfi'u bil ədəb, buyurur ki, ağıllı adam ədəbdən faydalanır. Ədəb ona kifayətdir, yəni. Vəl bahba bu təhqirdir, təhqir deyəndə ki, imam adamı təhqir eləməz. Təhqir o mənada ki, həqiqətini bəyan edir bu insanların. Buyurur ki, vəl bəhaimu lə tətta'izu illə bizzərb. Buyurur ki, ancaq dörd ayaqlı heyvanlar vurula vurula yola gəlirlər. O adam ki, ancaq qanunun qorxusundan yaxşı adamdır, o ondan heç bir fərqi yoxdur. Onun da başına çomaq dəyir, bunun da başına qanunun çomağı dəyir. Buyurur ki, o dörd ayaqlılar insansansa, insana ədəb kifayətdir. İnsanın daxili mədəniyyəti, çərçivəsi insana kifayətdir. Ədəb kifayət edir ki, insanı yola istiqamətləndirsin. Odur ki, bir çox insanlara qarşı ədəbli olmağı dinimiz tövsiyə eləyir. Bir daha qayıdıram mövzunun üstünə. Xüsusilə də cəmiyyətdə bir sıra insanlar var ki, onlara qarşı ədəbli olmaq xüsusi əhəmiyyətə malikdir. Mən bir hədis deyim sizə. Bu hədisi bəlkə də bir 20 il bundan qabaq. Mən yadımdadır ki, demişəm, bu məsciddə də bir neçə dəfə bu hədisi demişəm. İndi də yeri düşmüşəm, bunu demək istəyirəm bu hədisi. İnnəllaha xəbbə səlasətə əşya fi səlasətə əşya. İmam Baqir əleyhissalam buyurur. Səhv eləmirəmsə, ya İmam Sadiq əleyhissalam. İkisindən biri buyurur. Buyurur ki, Allah üç şeydə gizlədib. Xəbə ərizahu fi taati. Razılığını itayətdə gizlədib. Fələ tuhqirənnə minə ta'a şeyən fələallə rizahu fi. Buyurur ki, Allah razılığını itayətində gizlədib. Heç bir itayəti kiçik sayma, bəlkə Allahın razılığı ondadır. Bir dənə əməl taleyimizi dəyişə bilər. Demək ki, bu nə əməldir? Deyir, fürsət düşdü yaxşı iş görməyə, gör. Bəlkə bu bir dənə səni dəyişdi. Bilmək olmaz. Heç şeyə kiçik baxma. Xeyir iş qabağıva çıxdı, qənimət bil. Onu tez elə. Demək ki, daha mühüm işlər var. Xeyir işi qənimət bil, bəlkə bir dənədən razıdır. Bu xırda görünən işdən razıdır. Bəzən xırda gördüyümüz iş, çox deyir, mən keçmişdə bunu da danışmışam, çox İmam Rızanı ziyarət eləmişdim deyir, çox. İndi yuxu da hüccət deyil, amma yuxular var hikmətdir, hikmət, hüccət olmasa da. Bunun bu yuxusu hikmətdir. Deyir, mən İmam Rızanı çox ziyarət eləmişdim. Yuxuda gördüm ki, biri qəbul olub. Mənə dedilər, hansı qəbul olub? Bir dəfə boynumda qusul var idi, cənabət qusulu. Gedirdim qusul almağa.
Hərəmin yanından keçəndə dedim İmam Rızaya salam verim. Qusullu halda diyandım. Əs-salamu aleyküm ya Aliye ibn Musa Rıza. Bu bir dənə dedim, getdim. Yuxuda dedilər ki, o qusulu almışsan, ziyarət qusulu getmişsən hərəmdə, ziyarət namazı. Onlar heç, bu bir dənə qəbul oldu. Bilirsiniz niyə? Çünki özü kiçik bildin. Qusullu adam hərəmə heç girmək də olmaz. Elə kənardan ədəb göstərdin, bu bir dənə qəbul oldu. Heç bir əməli kiçik sayma, bəlkə Allahın rızası ondadır. Fəxəbə əs-səxətəxu fi məsiyə. Allah qəzəbini də günahda gizlədib. Odur ki, heç bir günahı eləmə, bəlkə qəzəb burada gəldi sənə. Fərqlidir, hərə üçün fərqlidir. Hərə üçün fərqlidir. Adam var, bir dənə yalan danışar, bədbəxt olar. Adam var, 10 dənə danışar, bədbəxt olmaz, bağışlanar. O, asıl insanların daxili xüsusiyyətlərindən. Biri bir dənə qeybətə həlak olar, biri bir dənə yalana, biri bir dənə söhüşə. Günahların hamısı pisdir. Amma Allah bilir də hansı sənə olmaz, sənə olmaz. Niyə? Çünki sənin zəifliyin deyil bu. Sən özü boş buraxıb getmişsən o günaha tərəf. Odur ki, bütün günahları tərk elə, bunun üzərində deyəmirəm və axırıncı söz budur ki, فَخَبَا أَوْلِيَاهُ fi xalqi fala tuhqiranna ahadan fala'alla al-wali zalik buyurur ki Allah dostlarını cemaatin içində gizlədir. Bir dənə də adama təhqir gözü ilə baxma, heç kəsi təhqir eləmə, bəlkə Allahın dostu olar. Bəlkə Allahın dostu olar. Nə badə Allah göstərməsin bir insan övliyanı təhqir eləyə. Mən deyərəm ki 99% aqibəti pisdir onun. 99%. Bir Allah dostuna ədəbsizlik eləmək, bir Allah dostuna hörmətsizlik eləmək, insanları tanımırıq, hörmətsizlik yol verilməzdir. Din istəyir bizi tamam hörmətsizlikdən çəkindirsin, deyir ki, Allahın dostu xalqın içində gizlənib. Evin yıxılar, ona bir dənə hörmətsizlik eləyəsən. Evin yıxılar. Vallah adamın evi yıxılar. Allah buyurur, mənim dostuma hörmətsizlik eləyən mənə müharibə eləyib. Qarşı tərəf, qarşısında deyanan tərəf mən özüməm. Odur ki, hər adama ağız büzmə, hər adamı ələ salma, məsxərə eləmə, bilmirsən Allah yanında məqamı nədir, bilmirsən. Doğrudan da dünyada da evin yıxılar, ahirətdə də həlak olarsan. Heç kəsə hörmətsizlik eləmə. Tənqidin var, sözün var, ədəb çərçivəsində insanlara de. Amma təhqir eləsən, məsxərə eləsən, ələ salasan, heç kəsə bunu eləmə. Fövliyalar özü də bilirlər bunu, özləri də bilir. Ona görə də həmişə onlara pisliyə eləyənləri dua eləyirdilər. Bilir ki, evi yıxılacaq, özü bilir. Bunu çox danışmışam sizə ki, oturub Şahabadı görür ki, bir dənə cənazə aparırlar. Cənazə aparırlar, deyir, bu məhəllədə kim dünyasını dəyişib, deyir, dünən ki, sən ümumi hamama getmişdin, bu da sənə söz attı, sənə ələ saldı, cəmaatı da güldürdü, məsxərə elədi səni. Evə gəldi deyir, dedi ki, dilimdən ağrı, təzə hadisədir, çoxdan baş verməyib bilmən, məsələn. Şahabadın oğlu sağdır hələ, indi də mən bilən sağdır. Deyir, dilindən ağrı yarandı, dedi, dilim ağrı, dili şişdi, deyir, apardılar, öldü. Deyir, oğlu danışır ki, ömrünün sonuna qədər atam, deyir ki, kəş onun cavabını verərdim, ürəyimə saldım bu təhqiri. Məsxərənin nəticəsi budur ki, Allah möhlət vermədi, axşamazan sağ qalsın. Məsxərənin nəticəsi budur. Odur ki, malik əşləri o adam təhqir eləyəndə yolunu meçiddən saldı. Başqa yerə gedəcəymiş, meçiddən saldı. Bilir axı o nə pis iş görüb, ələ salıb. Meyvənin qurusu əlində attı, nəsə sözü tanımadı. O da sonra bildi ki, malik əşləri qorxu halında gəlib haradadır, dedilər məsciddə. Gözləyir qapıda, malik çıxdı qapı məsciddən, dedi ki, niyə burada deyəmirsən, əsə-əsə. Rəngi ağarmış halda dedi, ağa üzr istəyirəm, mən sizi tanımamışam, siz filan kəssiz, mən sizi təhqir elədim, bağışlayın. Orada dedi ki, mən Allah şahiddir, and olsun Allaha ki, yolum məsciddən keçmirdi, mənim işim var idi. Gördüm bu hərəkəti elədim, məsciddən yolumu saldım, gəldim, namaz qıldım sənə görə, Allahdan istədim, Allah səni bağışlasın bu hərəkətlə görə. Elə bilirsiniz, bu sadə məsələdir. Allah dostlarını xalqın içində gizlədib. Heç kəsi təhqir eləmə, məsxər eləmə, ədəb ərkanın ol insanlara qarşı. Mən eşitmişdim, bir alim vardı, biri dalıca çox danışırdı. Çox ədəbsiz deyilirdi ona qarşı. Deyib, bir dəfə gördülər, oturub gözündən yaş axır qəmli halda. Dedilər, niyə? Dedi ki, o adamın aqibətindən nicaranam. Məni söyənin aqibətindən nicaranam, məni təhqir eləyənin aqibətindən nicaranam. Yəni, bu qədər dinimiz ədəb ərkana, əxlaqa, mənəviyyata
önem verir ve bu hayat tarzımızın, İslam hayat tarzının tercih hissesinden biridir. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna a'taynakel kevser fesalli li rabbike venhar. İnne şane'eke huvel ebter. Sadakallahu'l aliyyul azim.